Əziz dostlar, axşamınız xeyir olsun. Bir daha hamınızı salamlayıram. Bugün bildiyiniz kimi gözəl qonaqlarımız gəlib. Lənkəran sakini olan bizim dəyərli, qiymətli qardaşımız Rusiyanın Sankt-Peterburq şəhərindən hər il, hər yay bax bu ata ocağımıza, mətanət bazının bax bu gözəl gül güşəsi olan bax bu bağa bağçıya qonaq gəlir. Gəlir hər il. Deməli, əziz dostlar, Allah hər kəsin evində, həyətində gözəl-gözəl qonaqlar qismət eləsin. Hacı qonağımızın xüsusi özəlliyi nədir? Hacı gələndə özü bizə xidmət edir. Səhər-səhər bir dənə quzunu kəstirib, özü bax, yeməyimizi hazırlayır. Belə hacıdan kim küsər, kim inciyər? Allah belə dostları, belə qonaqları hər birimizə qismət eləsin inşallah. Gözəl öz əli ilə gözəl kebablar hazırlayıbdır. Mobili də kebaba nəzarət edir. Çünki qazana yeganə adam hacı mobilini etibar elədi ki, qazana mobili nəzarət eləsin. Ay hacı. Bəxtdir, əllərinə sağlıq. Allah sizi var eləsin. Samavarımız da, əziz dostlarımız hazırdır. Güllü ana da öz işindədir. Mangal salatı hazırlayır. Var ol Güllü ana. Sağ olun. Verəm ay hacı. Və haramır qardaşlar. Bu inşallah ki tezliklə gələcəklər ata ocağımıza. Allah tezliklə onların yollarını açsın. Amin. Gəlsinlər. Sənin qonağın olsun. Amma sən qonaq qədri bilən deyilsin. Hədir, nə vəfanın qədrini bilirsən, nə Raminin. Hazır, bir də bunu silməyim də bu videonu. Yox, həqiqətdir də, həqiqətdir deməyə çəkinmək lazım deyil. Qədir bilən deyil. Məsələn, kimin qədrini bilmədin? Sən qarın qardaşdan yaxındır məsələsidir səndə. Həqiqətdir, sənə hazır. O vəfanın qədrini biləsi oğlan olsa, indir vəfa bu dəqiqə burada olmalıydı. Mən sənə görə gəlməmişəm bura. Elə bilərsən sənə görə gəlmiş. Güllü ananın xətiri olmasa mən bu həyətə girmərəm. Çünki sən vəfasızsan, vəfasız. Elə o sözü mənə vəfada deyir ki, sən çox etibarsız adamsın. Nəsə, nəsə sözləşir gəlmişsin. Bir ara, bura bax, bura bax. Gözlərə göz halal olmaq məsələsini qeyd elə. Yenə sonra deyərlər, hacı gedib burada kirpə eləyir. Estağfurullah. Allah ömür versin. Telefon zəngimizi qəbul edirik. Siz də gəlin kimdə açsın? Salih əmr. Salih əmr. Alo. Alo, nə yox? Sağ ol, usta. Mən şey qutarla paş düşdü. Bir cədən bir sən nəyə soruşmaq istəyirəm? Ha. Bu koridor var, koridor. Ha. Koridora nə qoyarsınız? Led qoyarsınız, yoxsa şey qoyarsınız, onu bilim mən. Usta, led qoyaqdan ha, listur nəyə ehtiyac ki koridora? Uzun var, deyəm buna listur iş eləmir, gerək kisin qoyarsan, ondan sonra 3 dənə led qoysan, ondan yaxşıdır. Hə, qoy gelsin də led qoy, başına dönün. Şey var, nədir, bu, kurslar ledlər var. Hə, hə. Bax, onlar 3 dənəsi qəşəngini qoysan, bəs eləyir. Qəşəng, qoy gelsin, qoy gelsin. Hə, yaxşı. Oldu qadana, oldu. Hə, əziz dostlar, hamınızı, bax, hər bir bizi istəyən, ürəyə qəlbi bizlə döyünən gözəl böyük ailə üzvlərimizi, bax, hər birini bax, bu ata ocağında qonaq görmək istəyərdik. İnşallah, bu yaxın günlərdə digər xeyriyyətçi qardaşlarımız ailəlicə qonağımız olacaqlar. Hər kəs istəyər ki, gəlib bax, bu mətanət bazımızın bu gözəl gülçiçək bağını, yəni bax, gülşəni görsün. Yəqin mətanət bacı bugün bir gözəl bir layiq verər də bax, güllüyü mətanət bacı sizin adınıza salınıb deyə bax, burada becərmə, buranın qulluğu xüsusi olunur. Ha, bax, bunu müddət şəkildə mətanət bacı o dəftərə qeyd elə. O qiymətləndirmə zamanı və mütləq bunu xüsusi olaraq qiymətləndirməyinizi xahiş edərdim. Gözəl, əzizlərim, şükür bu günə gör.
Nə gözəl, Allaha qurban olum. Bizi narahat olma. Bizi bir-birimizə bax qovuşdurur. Bir-birimizlə doğmalaşırıq, bir-birimizlə yaxınlaşırıq. Allah sizləri var eləsin. Hə, bax bu da hacı qardaşımızın hazırladığı süfrədir. Bax burada nə görürsünüzsə hamısı hacımızın əl işidir. Kabablardan tutmuş mangal salatına qədər var ol hacı. Müş olsun. Allah sizi var eləsin. Ömrünüz uzun olsun. Vəfa gəl, ay Vəfa. Mən hələ bir ay Azərbaycandayım Vəfa, gəl. Hanı mən də Vəfa ilə hacı aramızı vurdum. Zorla Vəfa ilə yola gəlmişdim. Vəfa gəl, Ramil gəl. Onlar maya itibarsı deyir, sən də təsdiqlədin. Gəncəli dayım, gəl. Gələcək inşallah. Gələcək. Adı bilinməyən qəhrəmanlarımız. Həqiqətən, Allah onlara ömür versin. Gəlin uşaqlar, gəlin oturun. Hə, süfrəyə gəlin qazanız alın. Hə, dostlar, mən də çəkilişimi yekunlaşdırdım. Bu videomuzu xüsusi olaraq çəkdim ki, baxasınız, axşam-axşamdır. Bir ruhunuz dincəlsin inşallah. Sağ, nənəm də sağ gəlsin. İsti-isti yiyin, bala.